bənəfşə güllərinin çox sevilmiş təsvirinə geniş yer verilib. Dəmir yolu Sibirə gedən dəmir yolu kimi təsvir olunub və son məktubun tarixi hər məktubun sonluğunda yazdığı cümlə Turanın Muradoğlu cümləsində yazılmış. İki anlam daşıdığı bildirilir. Həm qızı Turan xanımı, həm də ümumilikdə Turan ellərini Türk xalqlarına Muradoğlu ismarcını verilmiş. Burada gördüyünüz afişalar onun öz dövründə səhnədə oynanmış əsərlərin afişalarıdır, oynayan aktyorlardır. Yenə kənarlarında isə onun əsərlərinin adları qeyd olunub. Qoz ağacı üzərində oyma üsulu işlənilib. Seyfəddin Məmmədov. Radiodur. Pioner markalı radio adlanır bu radio. Lampa özlərinə aid lampadır. Kitablar dünya ədəbiyyatına aid kitablar. Yəni Hüseyin Cavidin öz şəxsi kitabxanasına məxsusdur. Alman, fransız dillərində onun özünün istifadə etdiyi lüğətləri. Bu masada Hüseyin Cavidin əl yazmalarını bugünkü günümüzə qədər gətirib çatdıran bir masadır. 37-ci ildə bu evdə axtarış edirlər və axtarış edərkən onun əsərləri müsadirə olunur, yandırılır. Lakin axtarış edən şəxslərin ağlına gəlmir ki, yemək masasının alt hissəsində belə çəkməcələr ola bilər. 3 dənə yanaşı çəkməcədir ki, burada onun əl yazmaları gizli şəkildə qalır və bugünkü günümüzdə qorunub saxlanır. Buradan bizə Azər payması, yarımçıq qalmış paymada Azər payması gəlib çatır. Bir çox şeirləri və yandırılmış əsərlərin adları buradan bizə məlum olub ki, onun bizə məlum olan əsərlərindən başqa Çingiz xan, Atilla, Teymisaz, Şəhla, onun belə əsərləri olub ki, yandırıldıqları üçün məzmunlar